Oğlum bir dəqiqə gözlə. Az tutub səni cırığı bataram, tula qızı tula. Buna bax səni. Səsin gəlmir ə. Nə? Danış da səhərdən. Bu sözləri düşür, sakit qurub baxar görüm bu kimə deyil. Alo. Alo. Bəli. Salam, yaxşı mısın? Yaxşı, kim idi ki? Kimdi danışan? Adım Bəşdidir. Ailəliyəm. Ailə problemlərimdən bir qısacası. Xəyanət görmüşəm. Hal-hazırda çox problemlər yaşamışam. Bəs əriniz, bəs əriniz də bir yerdəsiniz? Bir yerdəsiniz əriniz nə? Bəli, hal-hazırda birlikdə. Əl çəkib neynir, əl çəkmir. İş yerinin qabağına gəlir, hər yerdə arxandan. Bəs nəş xəyanət edirdi, bir zadına müqayyət ola bilmirdi? Sizin yeriniz olsam iPhone 16 aldıraram, 301 dənə gül aldıraram, sonra bağışlayaram. Ümumiyyətlə, evində olsam belə yaxırıma bıraxmaram, bildiniz də nəyi deyirəm. Yoxsa şey qutardı? Yoxsa? Yox, yox. Ayaqqabı çıxar. Yox, aşkım. Sən indi yoldaşınızla bir yerdəsən? Bağışlamışam da onda. Nəyin vasitəsilə? Nəyin vasitəsilə? Biraz ailə baskısı oldu. Mənim ailəm. Bu ailələr də öldürür. Bəh, dədə gəl. 25 dənə gül üstü bizdələr. İndi sən evdə soyuq davran. İndi bağışlamsan eybi yox. İndi sən evdə soyuq davran. Yaxınıba bıraxma. Denən bacı arada ilıq sula suya sal. Ya dedi. Kim ilə xəyanət edib? Küç qadınla. Az sənin yerində kişi yoxdur, sən gəlib bizim kişilərdən yapışırsan. Ay Keysa, buradasın Keysa. Burası da bacı qurban. Yaxşı xanım, öpürəm.